sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 9-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Könül Məmmədova təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin saat 9-da olan buraxılışını təqdim edirik. 2020-ci il sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin cəbhə boyu geniş miqyaslı təxribat törətməsinə cavab olaraq Azərbaycan ordusu Dəmir Yumruq adlandırılan əks hücum əməliyyatına başladı. 44 günlük vətən müharibəsinin ilk günündən ordumuz mütləq üstünlüyə malik idi. 3 ilin əvvəlində bugün nələr yaşanıb, sujetdən biləcəyik. Bir tankı, bir avtomobil texnikası və 10 nəfərədək şəxsi heyəti artilleriya zərbəsi ilə məhv edildi. Saat 7-8 radələrində cəbhənin Füzuli Cəbrail istiqamətində Ermənistan qoşunlarının daha 4 tankı vuruldu. Düşmənin Xocavənd rayonu ərazisindəki 3-cü motoatıcı alayı darmadağın edildi. Bütün bunlar 44 günlük müharibənin 3-cü günündə baş verənlərdir. Regionda baş verənlərə dünya ölkələri, xüsusilə Qərb biganə deyildi. Məhz 3 il öncə bugün Almaniyanın o vaxtki kansleri Angela Merkel Prezident İlham Əliyevə zəng etdi. Ermənistanın hərbi təxribatı ilə bağlı hadisələrin gələcək inkişafına görə məsuliyyət Ermənistanın siyasi və hərbi rəhbərliyinin üzərinə düşür deyə Prezident İlham Əliyev Merkelə bildirdi. Azərbaycan ordusu öz torpaqlarında vuruşur və Ermənistan ordusu Azərbaycan torpaqlarında olmamalıdır. İnformasiya cəbhəsində də mühüm hadisələr yaşanırdı. Dövlət başçısı İlham Əliyev Rusiya 1 telekanalının 60 dəqiqə proqramında vətən müharibəsi ilə bağlı sualları cavablandırdı. Düşmənin müharibə cinayətləri nəticəsində 12 mülki şəxs həlak oldu, 35 nəfər xəsarət aldı. Baş prokurorluq düşmənin dinç əhalini atəşə tutması ilə bağlı məlumat yaydı. Baş verənlər xalqın yaddaşına, müasir Azərbaycanın tarixinə əbədi həkk olundu. Ordumuz isə cəbhənin bütün istiqamətlərində üstünlüyünü davam etdirirdi. Sədaqət Süleyman, ASTV Xəbər. Davam edirik. Rusiyanın Kursk vilayətinə dron hücumu olub. Belaya yaşayış məntəqəsində pilotsuz uçuş aparatı vasitəsilə elektrik yarımstansiyasına iki partlayıcı qurğu atılıb. Bu barədə yerli icra orqanları məlumat yayıb. Nəticədə stansiyanın transformatorlarından biri yanıb. 5 yaşayış məntəqəsi və xəstəxanada elektrik təchizatı kəsilib. Hadisə yerinə yanğın söndürənlər cəlb olunub. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə ümumilikdə ötən gecə hava hücumundan müdafiə sistemləri Ukraynaya məxsus 11 pilotsuz uçuş aparatını zərərsizləşdirib. Dronlardan 10-u Kursk, 1-i isə Kaluga vilayət üzərində vurulub. Amerika Birləşmiş Ştatları Ekvador prezidentliyinə namizədinin qətlində əli olanlar barədə məlumata görə 5 milyon dollar təklif edib. Bu barədə Birləşmiş Ştatların dövlət katibi Antony Blinken məlumat verib. Bildirilib ki, bundan başqa Birləşmiş Ştatlar Villa Vicencio'nun qətlinə görə məsul olan transmilli mütəşəkkil cinayətkar qrupun kimin idarə etdiyi barədə məlumat üçün də 1 milyon dollara qədər pul təklif edib. Xatırladaq ki, siyasətçi avqustun 9-unda Ekvadorun paytaxtında öldürülüb. Cinayətkarlar onu seçki iclasından sonra güllələyiblər. İspaniya xüsusi xidmət orqanlarının əməkdaşları Cabo Verde sahillərində balıqçı gəmisində 1 ton kokain ələ keçirib. Əməliyyatı Birləşmiş Ştatların Narkotiklərlə Mübarizə İdarəsi və İspaniya Hərbi Dəniz Qüvvələri birgə həyata keçirib. Əməliyyat zamanı gəmidə saxlanılan ekipaj üzvlərindən ikisi Albaniya, 4-ü isə Qayana vətəndaşlar olub.
Xəbər verdiyimiz kimi, ölkə ictimaiyyətinə ağır itki üz verib. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva dünən axşam saatlarında vəfat edib. Naməlum mənşəli hipotonik vəziyyət diaqnozu qoyulan Qənirə Paşayevanın səhhətindəki kritik durumla əlaqədar Mərkəzi Klinik Xəstəxananın həkim personalı və Türkiyədən cəlb edilən həkim mütəxəssislər tərəfindən görülən bütün zəruri tədbirlərə baxmayaraq millət vəkilinin həyatını xilas etmək mümkün olmayıb. Xatırladaq ki, Milli Məclisin deputatı Qənirə Paşayeva səhhətində yaranan ciddi problemlərlə əlaqədar sentyabrın 23-dən Mərkəzi Klinik Xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilmişdi. Mərhum millət vəkilinin doğmaları, ictimaiyyət nümayəndələri məscidin önünə toplaşıb. Qeyd edək ki, Qənirə Paşayeva ilə vida mərasimi saat 10-da Heydər məscidində olacaq. Millət vəkili 2-ci fəxri xiyabanda dəfn olunacaq. Allah rəhmət eləsin. Bütün Azərbaycanın qızı idi. Həm dövlət, həm xalq qarşısında böyük xidmətlər göstərdi və sevildi. Adamda nə qədər enerji ola bilərmiş, adam nə qədər xalqı sevərmiş, adam nə qədər devləti sevərmiş. Bu bir Allah vergisi idi, o bir istedad idi. Gəldi, getdi. Qənirə xanım Azərbaycan üçün, Qənirə xanım Türk dünyası üçün, Qənirə xanım bütün bugünkü gün həm siyasi məsələlərdə, həm digər məsələlərdə ən tanınmış, ən mühüm məsələlərin həllində iştirak edən bir xanım olub, bir siyasi xadim olub. Qənirə xanım Azərbaycan ictimaiyyətinin, Azərbaycan siyasətinin parlaq bir nümunəsi idi. Qənirə xanım fəaliyyəti ilə çox böyük, deyək ki, hər bir şeyə o rəhnə yanaşırdı, hər bir hadisəyə o öz ürəyini qoydu sözün əsr mənasında. Azərbaycan xalqı üçün çox böyük itkidir, çox ağırdı. Türk dünyası üçün qoydu getdi hamımızı. Hələlik isə çatdıracağımız məlumatlar bu qədər. Hadisələrin inkişafını ASTV xəbərinin növbəti buraxılışında da izləyə bilərsiniz. Efirimizi Teleseher proqramı davam etdirir.